Xaçmaz şəhərindəki Şəhidlər Xiyabanı əsaslı şəkildə təmir olunub. Xiyabanın təmirinə ötən ilin aprel ayında başlanılıb. Yeni qurulan Şəhidlər Xiyabanında 276 şəhidin xatirəsi əbədləşdirilib. Onlardan 48-i vətən müharibəsində qəhrəmancasına həlak olanlardır. Yenidən qurma işləri çərçivəsində xiyabanda 17 metr hündürlüyündə əbədi məşəl abidə kompleksi inşa olunub. Xatirə kompleksinin qarşısında Azərbaycanın milli qəhrəmanı Yavər Şahbazovun büstü qoyulub. Şəhidlər Xiyabanın ərazisi 3000 kvadrat metrə bərabərdir. Xiyabanın 700 kvadratlıq ərazisində yaşıllıq qazon salınmışdır. 1500 kvadratlıq hissəsinə beton tavalar, tamet daşlar qoyulmuşdur. Nəzərinizə çatdırım ki, xiyabanda 1-ci Qarabağ müharibəsinin 226 nəfər şəhid olmuş, 2-ci Qarabağ müharibəsində 48 nəfər şəhid olmuş və 1990-cı ilin 20 yanvarında şəhid olmuş bir nəfərin xatirə lövhələri yenilənmişdir. Xiyabanın girişində şəhidlərin ölməz ruhunu əks etdirən 17 metr hündürlükdə ay ulduzlu abidə ucalmışdır. Xiyabanda aparılan təmir bərpa işləri şəhid ailələrini də çox sevindirib. Onlar bu xəbərə eşidəndən həm kövrəldiklərini, həm də sevindiklərini bildirib. Mən inanmıram ki, hansısa bir dövlətdə belə yüksək səviyyədə şəhid valideynlərinə, şəhid əzizlərinə belə maraq göstərirlər, onların problemlərinə maraqlanırlar. Qısa müddətdə belə bu, baxmayaraq ki, ikinci müharibə qutardı, belə bir 2-3 aydır. Belə qısa müddətdə belə gözəl şəhidlər xiyabanı yaratdıqları üçün Allah bu işləri görənləri baş fəhlələrindən tutmuş rəhbərlərinə qədər Allah canlarını sağ eləsin. Bu günləri şəhidlərə göstərilən qayğılarla çox razıyam, çox da minnətdarlığımı bildirirəm ki, çox sağ olsunlar. Bununla mən qürur duyuram. Qeyd edək ki, ölkəmizin azadlığı və torpaqlarımızın ərazi tövlüyü uğrunda döyüşlərdə bugünə qədər Xaçmaz rayonundan 276 nəfər şəhidlik zirvəsinə yüksəlib.